Rusiyanın paytaxtı Moskva şəhərində yerləşən Vnukovo hava limanı üzərində hava məkanı müvəqqəti bağlanandan sonra işini bərpa edib. Bu barədə Rusiya kütləvi informasiya vasitələri məlumat yayıb. Bildirilib ki, bütün reislərin təxirə salınmasına səbəb Ukrayna ordusunun hava limanı istiqamətində pilotsuz uçuş aparatları göndərməsi olub. Qeyd edək ki, avqustun 11-nə keçən gecə Rusiyanın Kursk şəhərinə də PUA-larla hücum olub. Hadisə nəticəsində xəsarət alan olmayıb. Rəsmi Moskva hücumlarda Kiyevi günahlandırsa da, Ukrayna bütün İttihamları rədd edir.